Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizinlə bir az fərqli modeldə hərə səbətinin hazırlanmasını bölüşəcəm. Əgər istəsəniz, eyni ilə bu dekoru sadə hərə qutularına da yığa bilərsiniz, yenə çox gözəl görünəcək. Bu isə müştəri istəyindən asılı olaraq bu formada seçmişdi həm xonçanın formasını və eyni zamanda şokoladların rəngini, gəlinimizin geyiminə uyğun olaraq yaşıl rəng seçildi. İlk olaraq qutumuzu bəzəməyə başlayacağım. Ölçünü göstərmək istəyirəm. Təxmini deyirəm 32 cm olar. Çünki 30 cm-dən artıqdır. Və eni isə 23 cm idi. İlk iş qutunun içinə uyğun penoplastı hazırlamaqdır. İstəsəz hazır formada satın ala bilərsiniz. Yaxud da əgər əlinizdəki ensiz formadadırsa, yəni hündürlüyü təxminən 4-5 cm-dirsə, bir neçə qat kəsib üst-üstə qoya bilərsiniz. Şokoladların rənginə uyğun olaraq ilk öncə penoplastın üzərini qapadıram. Bunun əksinə olaraq penoplastı yerləşdirdikdən sonra da kağız bükə bilərsiniz. Bundan öncəki videomda o formanı göstərmişdim və hər zaman da qeyd eləyirəm, müxtəlif formaları sınayıram ki, izləyicilərim hər videodan müxtəlif fikir götürsün. Əvvəlcə mərkəzə qoymağı düşündüm, daha sonra isə bir tərəfə dekor işləyəcəm deyə digər tərəfi tam formada yerləşdirdim. Boşluğa istəsəz pena qoya bilərsiniz. Mən üzərinə daha səliqəli olsun deyə saman yerləşdirdim. Bu samanı yerləşdirməyə də bilərsiniz, çünki zaten dekorumuz bu hissədə olacaq. Amma yenə də istədim çox səliqəli olsun. Mən qapağımızın tərs üzünün də səliqəli olması üçün bantiki qopardıb bu formada arxadan yapışdıracağım. Qutunun daha möhkəm yapışması üçün əlavə olaraq arxa hissəyə kəndir də yapışdırdım. İndi isə ayaqları yapışdıracağım. Ayaqları iki forma kleydən istifadə edə bilərsiniz. Bir, universal kley, silikon kleyi məsləhət bilmirəm. Daha sonra şuruplaya bilərsiniz, yaxud da tamamilə əksinə sadəcə dəmir kley ilə yapışdıra bilərsiniz. Çalışacağım hər iki formanı göstərim. Bu silikon kleyi sadəcə tez quruması üçün vururam. Çünki digər jele kley axır, ayaqlar yəni tərpənir. Ona görə məcburən silikon kleyi müvəqqəti sabitləmək üçün vururam hər zaman. Və bir də belə sprey kley deyilir, hətta satışda anabala kley deyilir, hansı sizə uyğundursa. Xonçamızı bəzəmək üçün bir neçə güldən istifadə edəcəm. Və belə yaşıl kalalarım var. Daha sonra qızılı budaqlardan da istifadə edəcəm. Güllərin arxa hissədə bir az daha hündür olması üçün oazis əvəzi adi penoplastı yaşıl kağıza büküb səbətə yapışdırıram ki, arxa hissədəki güllər bir az da hündür olsun.
Xonçamızın dekoru bitmək üzrədir. İndi isə şokoladları hazırlayacağım. Əvvəlcə üzərinə yenə rəngi uyğun olaraq yaşıl lentlə bükürəm. Bu tükləri mən paket formada alıram, tək-tək, amma metrə ilə satılanları da var. Metrə ilə satılanlar tam da bu formada, lələk formasında olmur. Ona görə paketlə almağa çalışın. Və şokoladlarımız iki formada olacaq. Həm bir-birinə uyumlu, həm biraz fərqli dekorda. İkinci modelimiz isə sadə lazer kəsimləndir. Hər iki forma çox gözəldir, düşünürəm. Və iki rəngi, iki modeli daha doğrusu qarışdırmaq xonçanı biraz da daha gözəl və rəngarəng göstərir. Digər lazer kəsimlərimi isə xonçaya yapışdırmadan öncə istəyirəm ki, zərli əmək maçalkası üzərində işləyəm. Çünki qapağı da zərlidir, yəni qutumuz da qızıl rəngdədir, üzərində bilinməyəcək. İlk öncə hərflərə kontur xətti olaraq yaşıl, yəni görüntünü vermək üçün əmək maçalkasının üzərində tərs formada qoyuruq təbii ki, çünki çevirdikdə düz qəlib alınsın və çox da belə deyək, hərflərin tam izi ilə deyil, sadəcə kənarlardan kontur formasında görünəcək şəkildə hazırladım. Gördüyünüz kimi, yəni belə deyək, digər lazer kəsimin tam kontur xətti ilə kəsməyin, sadəcə kənar hissələrdən görünsə yetər və bu formada çox fərqli olduğunu düşünürəm. Bu lazer kəsimin yapışqanı şüşə üzərində, kağız üzərində çox gözəl yapışır. Amma əmək maçalkasının özündən zəri var. Ona görə bəzən aralana bilir. Və mən məcburam ki, biraz silikon kleyi vurum ki, tam tutsun. Yəni, həm öz kleyi, həm də silikon kleyi sabitləmək üçün daha yaxşıdır ki, tərpənməsin. Və alt kulyonkasını, kağızını yapışdıranda soyacağım. Və təbii ki, son olaraq üzünün kulyonkasını. Digər hissəni kəsmək biraz çətin olur, çünki kiçik dekordur. Daha kiçik qaçlardan istifadə eləməlisiniz ki, səliqəli alınsın. Bu dekorumuz da hazır olduğuna görə, İndi isə səbətimizə lentin, yəni şokoladların lentinin rəngində gül hazırlayacağım. Çox sadə formada bu adi sapla tikib büzəcəm. Yəni standart məktəbli bantikləri kimi sadə kurjevalı gül hazırlayacağım. Böyüklüyünü özünüz təyin edin, yəni lentin uzunluğuna görə, qırçınların sayına görə zövqünüzə uyğun formada hazırlaya bilərsiniz. Sadə qırçınlı qat-qat bantik hazırlayırıq ki, həm güllərimiz daha dolu görünsün və eyni zamanda səbətdəki şokoladla eyni rəngdə güllərin olmağı çox gözəl görünür. Yapışdırmadan öncə hələ ki yerləşdirirəm görüntüsünə baxmaq üçün. Yerlərini və simmetriyasını dəqiqləşdirəndən sonra yapışdırırıq. Təbii ki, üst dekora da ona uyğun olaraq və səbətimizin ön hissəsinə cərgə qaş yapışdıracağım ki, şokoladları həm saxlamaq üçün çox az, yəni 2 mm də olsa çıxıntısı var, şokoladın önündə çox qəşəng görünür. Şokoladları yerləşdirəndə alt hissədə ən birinci şokoladımız daha hündür olması üçün mirvari top yapışdırdım. İstəsəniz bunu etmədən şokoladı birbaşa səbətin arxa qapağına doğru yapışdırıb dik formanı əldə edə bilərsiniz.
Şokoladları bu formada düzdükdən sonra ortaya drajə şokolad dökəcəm. Amma səbətimizin ön hissəsi bu formada, yəni açıq olduğuna görə şokoladların bir neçəsini, yəni sadəcə ön hissədən bir neçəsini kleyləyəcəm ki, digərləri də tökülməsin, onları saxlamaq üçün, yəni öndəki bir ikisini kleyləsəz kifayət eləyəcək. Bu modelin müxtəlif rənglərini sınaya bilərsiniz. Çox gözəl görünəcəyindən əminəm. Bugünlük bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Növbəti videolarda görüşənədək kanalımıza abunə olmağı və videolarımıza rəy bildirməyi unutmayın.